Ölkəmizin bütün bölgələrində olduğu kimi Ağstafa rayonunda da şadlıq sarayları toylarda qonaq qəbul etməyə hazırdır. 2 ilə yaxındır fəaliyyətini dayandırmış şadlıq saraylarında təmir və təmizlik işləri başa çatmaq üzrədir. Artıq iyul ayının ilk 2 həftəsi üçün şadlıq saraylarında toy sifarişləri qəbul edilib. Sifarişlər operativ qərargahın tövsiyə və tapşırıqlarına uyğun olaraq həyata keçirilir. Hazırlıq və təmizlik işləri davam etdirilir. Hər şey qaydasındadır. Tamamlama işləri başa çatır. Müştərilərimizi gözləyirik. Artıq 10 nəfərə yaxın müştərimiz dəvət eləmişik, qəbul eləmişik. Müştərilərimizə izah edirik ki, 150 nəfərdən artıq yəni olmasın. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.